2017-ci il Müdafiə Nazirliyi xəbər verir. Fevralın 24-dən 25-nə keçən gecə Ermənistan silahlı qüvvələrinin bölmələri bütün cəhd boyu 20 yaşlı tərtibatlar törətmək məqsədi ilə müxtəlif istiqamətlərdə mövqələrimizə çoxulmağa cəhd göstəriblər. Qoşunlarımız tərəfindən qarşı tərəfin daim izlənməsi, qurulan pusqular və döyüş mühafizəsinin təşkili nəticəsində düşmənin hərəkəti əvvəlcədən aşkar edilərək onun müdafiəmizin dərinliyinə irəliləməsinin qarşısı qətiyyətlə alınır. Cəhənin Xocavənd Füzuli istiqamətində əlverişli mövqələri ələ keçirməyə cəhd göstərən düşmənlə qoşunlarımız arasında daha ağır döyüş toqquşması baş verir. Bu istiqamətdə pusuda duran bölmələrimiz düşmən hücumunun qarşısına cəsarətlə alaraq onu geri çəkilməyə məcbur edir. Döyüş toqquşması nəticəsində itkilərimiz var. Gecə saat 3-ün yarısı idi, posta həyəcan verdilər gecə. Qalxdıq hamı sırnazara, döyüş vəziyyətini aldı. Fevralın 23-ü danışdı. Heç həmişə kimi danışdı, sağollaşdı. Ama sözüm var, dedim, yox. Onda da cənab nazirimiz onların hər bir səsinə getmişdi. Yəni, xəbərlərə baxıb görürdü da. Soruşdum, dedi ki, gəlmişdi cənab nazir buradaydı. Son danışmanız oldu. Mən axırın söhbətim onu 22 fevralda oldum, mən özüm danışmışam. Həmən gün 22-si onun yoldaşı Gürsən, Andrey. Orada yoxlanışı oldu, aparatda. Orada mənə deyirdi ki, 200 evladı var. Səhət olmasın, bilətdə qalış, gəl anasını görüşür. Deyə bu abicim, sənə bizim axırını görüşürdü. Bunların beşi də bir qəhrəmanlığın simvolu gəlmişi idi bunlar. O özünü ümumiyyətlə fikirləşmə uşaq deyil. Kiməsə nəsə lazım idisə bir kəlmə soruşur ki, haradasan, yerlidir gələ. Bilmirdi orada onu nəsə gözləyən, nəsə bir başdan iş gələ. Onu fikirləşmədi. Düzdür, inanmadım ki, şəhid. Amma ki, şəhid olandan sonra dedim ki, elə bunu gözləməliydim. Çünki belə uşaqlar sonu olan şəhid. Deyirdi ki, mən hərbiçi olacam. Hərbiçi, mən atam da o müharibə iştirakçısı olub. Atamı formada görəndə o həmişə sevinirdi. Deyirdi, mən də bu formanı giyinəcəm əlimə. Bilirdim ki, Tural tam fərqli bir uşaq olduğunu görürdüm. Məhliyinlə, bu ailədən keçib atasından, valideynlərlə, babasından, nənədən deyirdim. Ən yaxşısı bir sesimdir. Zakir, mən Bodrum Mehraz, Səfiyyə Hüseyin Müslüm olaraq fəz, bir də Süleyman Mükəllə. Zakir bizdən yaşca bir yaş böyük idi, Cümənə Zəlan. Həmişə bir yerdə olmuşdu, sırada bir dururduq, boyumuz eyni bizi. Həmişə bizi bir yerdə ayırdı, bir hər etdi bir yerdə yedirdi. Lap qarantinəndə, kursdan da döyüş bölməsinə qalxırdı. Əskərlə həm komandir. Həm rəisim, həm dostum, həm qardaşım. Elə bir mehriban bağlanırdı, tabi üçün buna nəsəkdir. Bilirdim ki, bu bölgələrdə, Xocavənddə xidmət edir. Amma ki, elə danışırdı ki, sanki bunun heç bir çətinliyi yoxdur, hər şey qaydasındadır. Biz döyüş bölgəsində qalxanda ən birinci zakirdir, minaqlarla. Onda biz 7-ci ayda əsgər idik. Zahirsiz gəlinin üçüdürdü ki, zarafatçı, ciddi, hər şeylə başı çıxan. Zakir qoymazdı ki, əsgər hansısa əsgər üstü çirkli olsun, hansısa əsgər səliqəsiz olsun. Anasınız qeyrətimiz tadda altında. Biz heç cür başlayınlar, heç cür azıcaq. Bütün şəhərdə, gezi-tezi, qanı yerə qaldığımız zaman qisəsinə alalım. Şəhidlər ölür. Şəhidlər biz hərbizlə qəlbində ürəndə yaşayır. Ölmür. Yaşarır onlar biz. Ölür. Yani son damla qanınıza qədər Ali Başkanlarla döyüş əmrə versin. İşğal altından torpaqlarını çıxarın. Azad edəcəyik və şəhidlərin bəlkə onun da ruhunu biz çağırmaq. Və eləyəcəyik, bizim borcumuzdur.
25-nə keçən gecə Tural şəhid olmuşdu. Sentyabrın 24-nə 25-nə keçən gecə evladı dünyaya gəlir, balaca Turalın üzrəyir. İyun ayının 29-2017-də uşaqlar dünyaya gəlir. Heç kəsə olur, evlad. Özündən 4 yaşa. 4 yaşa. 7 aylık oyun eləmiş. İlk olan uşağa, yəni biri birindən haradasa 4 dəyəcə fərqi var, onun uşaqlarının adını qoymuşam. O biri uşağını mən öz adını qoymuşam, yaşa. Böyük oğlu 8-sin, tədbi mən kaş yaxşı olacağım, atamı yoluma davam elətdirəcəm. Qızı müəllim olmaq istəyirəm deyil. Müəllim olacağım, bir axı nə yadır, şagirdən böyülədik. Azaza 6 ayda, 3-cü yaşadır. İnas olsun, nə mənim üçün ağırdı. Demiş ki, atam göydədir. Göydədir, ay görünən kimi çıxır üçün dedi, atam gəlir. Həmişə o zaman TV hələ dekməmişdən əvvəldir. Nüsrət Kəsəm əlində o şeiri var, biri vardır, biri yox. Həmişə o şeiri oxuyanda mən... Həmişə göndərirdim. İndi o şeiri mənə aidmiş ki, hələ qədər biri vardır, biri yoxdur.